aklıma atmaz baş tutur bu beynəlxalq kitab sərgisi çərçivəsində. Daha da elə bir şəxsiyyət ki, indi Əhram Məhəmməd öz çıxışın çərçivəsində daha ətraflı toxunacaq bu məsələlərə. Bakı Ekspo mərkəzində keçirilən 9-cu Bakı Beynəlxalq Kitab Sərgisi çərçivəsində Əfqan Vəliyevin Mirzə Bəla Məmmədzadə və Azərbaycan Siyasi Düşüncə Tarixi kitabının təqdimatı baş tutub. Təqdimatda oxuyucular, yazarlar, ictimaiyyət nümayəndələri iştirak ediblər. Kitab Milli İrsi Mədəni Tarixi Araşdırmalar Fondunun layihəsi əsasında MİMTA yayınları tərəfindən nəşr olunub. Kimdir mənasına gələn? Məhməd İsmail, şairimiz Məhməd İsmail haqqları istəyirik və onların həyatlarının araşdırılmasını Əfqan bəyin kitabı ilə mən əslində bu kitab ərsəyə gəlməmişdən əvvəl Əfqan müəllim bu kitab üstündə işləyəndən məlumatım var idi, tanış idim. Çünki biz tələbə yoldaşı olmuşuq eyni zamanda və çox önəmli bir şəxsiyyət araşdırıb həqiqətən və çox ətraflı, çox gözəl araşdırıb. Bugün artıq Azərbaycan oxucusuna da bu kitabın təqdim edilməsi əlbəttə çox gözəl bir hadisədir, qürur verici hadisədir. Əfqan Vəliyev Mirzə Bəla Məmmədzadə haqqında olan kitabı mənim bildiyim ilk monoqrafiyadır Mirzə Bəla haqqında və ordusa geniş bilgilərin olduğu bir kitabdır və Əfqan bəy Türkiyədə yaşadığı müddətdə bu kitabı ərsəyə gətiribdir. Mirzə Bəla Azərbaycan tarixində Məhəmməd Əmin Rəsulzadənin ən layiqli davamçısıdır, mən deyərdim. Yüzlərlə məqaləsi yer alıbdır və mühacirət mətbuatında Rəsulzadədən sonra ən əhatəli, geniş yazıların mərifi odur. Həm Türkiyədə yaşayıb, həm İranda yaşayıbdır, həm Polşada yaşayıbdır və yaşadığı ölkələrdə Azərbaycan haqqında kitablar çıxarıbdır ki, onlardan ən məşhur Varşavada çıxan Azərbaycan Milli Hərəkatı kitabıdır ki, bu Azərbaycan Cumhuriyyətinin mühacirətdə yazılmış tarixi haqqında bir kitabdır. Çox önəmlidir. Bugünkü təqdimat da çox əla keçdi və arzu edirəm ki, Əfqan bəy başladığı bu işi daha da davam etdirsin. Xüsusilə də Mirzə Balanın külliyyatının çap olunması çox vacibdir. Onun bir neçə səhvi çap olunubdur, amma sistemli şəkildə mən düşünürəm ki, Əfqan bəy bunu bacara bilər və inşallah Mirzə Balanın bir 10 zirdə yaxın külliyyatı da işıq üzü görər. Yeni kitab ümumiyyətlə Mirzə Bəla Məmmədzadənin həyat və yaradıcılığına həsr olunmuş bir kitabın nəşrinə və eyni zamanda onun Azərbaycan ictimaiyyətinə çatılmasına çox böyük bir ehtiyac vardı, tələbat var idi. MİMTA yayınları bu öhdəliyi üzərinə götürdü və bugün Mirzə Bəla irsini yaşatmaq, yaşatma məsuliyyəti bir tarixi məsuliyyət kimi həyata keçirildi və Azərbaycan ictimaiyyətinə bugün Mirzə Bəla Məmmədzadə və Azərbaycan siyasi düşüncə tarixi MİMTA yayınları sayəsində nəşr olunub, çatdırıldı. Mən düşünürəm ki, bu Azərbaycan üçün, eyni zamanda Azərbaycan istiqlalı üçün, Azərbaycan ideoloji təfəkkürü üçün mühüm bir tədqiqatdır və cəmiyyətin siyasi, ideoloji, tarixi cəhətdən maariflənməsində bu qəbildən bir tədqiqatın mühüm bir rol olacağını düşünürəm.